dəqiqələrimizdə, amma o çox maraqlı mövzumuz, söylədiyiniz kimi, bu havada mən belə... Mən hətta bir havada getdim, baxdım, gəldim, indi bu dəqiqələr geymək istədim. Alınmadı, indi onu canlı efirdə edəcəyik, dostlar. Bikerlərdən danışırıq bu dəqiqələrdə və studiyamızın qonağı peşəkar biker buradadır, artıq səsi eşidirik. Sahib Məlikov buradadır, buyurun sahib. Ooo, sahib. Sabahınız xeyir. Sabahınız xeyir. Öz qara cəngavərinizlə gəldiniz. Çox sağ olun. Necəsiz? Çox sağ olun. Belə, bikerlər belə. Əziz dostlar, sahib bizim qonağımızdır və sahib artıq tam olaraq geyimdədir. Necə geyinməlidir, görürsünüz, nümayiş etdirirsiniz. Başlayaq birinci təşəkkürdən səhidə. Niyə görə? Çünki biz dünənlər danışanda qərara gəlirdik ki, bu görüşü reallaşdırmayaq. Çünki hava şəraiti buna imkan vermir. Və bakirlər yağışlı havada olmurlar, yoxsa necə? Əslində olur, sadəcə bu biraz təhlükəlidir. Nədir təhlükəli tərəfi? Necə gəldiniz, onu danışın bizə. Bugün səhərli yağışlı ki gəldiniz. Mən gəldiyim yerdə gün idi. Siz gəldiniz? Haa, yağış yox idi. Bəli, yağış yox. Burada yağışa tutuldunuz. Biz də narahat idik ki, siz təhlükəli bir yol qət etmişsiniz. Gəl elə ilk növbədə bu hava şəraitində bayıqların idarə olmasından danışaq və bunun üçün bilirik ki, xüsusi qeym də yəyinci lazımdır. Mən indi bunu qeymək istəyirəm, amma bu qeym belə qəribə deyə, bunu qeynə bilmədim. Siz adi kurtka qeyinməlisiniz onu, sadəcə burada qoruyucu olduğu üçün biraz narahat ola bilər. Amma bayıq üstündə əyləşəndə komfort hissəyirsiniz. Onun gizliklər var, bizim texniklər məni qoruyucu var. Bəli, bəli. Həm burada, həm çiyində, həm beldə. Həm də beldə. Aha, bu onların adi qeymidir. Bilməm, necə yaraşdı? Məndən bakir olar, İslamiyyət suya. Çox yaraşdı. Olar, olar. Bir dənə kasqanı da taxsan. Tam olacaq. Tam qeymi. Hərəkət eləyə bilmirəm. Bunda necə narahatdır bunda hərəkət etmək? Kasqanı da belə qeyinməlisiniz. Buradan saxlayırsınız. Mən o kasqanı qeyməyim. Niyə? Çünki mənim üzümdə qrim var. O sizin kasqanınızı məhv edə bilər. Mən onu ən yaxşı halda... Bilirsiniz, belə bir hər zaman təzahürlü bir fikir var ki, məhz bayıqların, motosikletlərin idarə olması bu bir əyləncə vasitəsidir, yoxsa nəqliyyat vasitəsidir. Siz hansı fikirlə daha çox razı, ekstremal əyləncə vasitəsində söhbət gəlir. Siz hansı fikirlə razılaşırsınız? Mən razılaşaram ki, bəziləri üçün bu hobbidir, yəni əyləncə. Bəziləri üçün sırf nəqliyyat vasitəsidir. Və yaxud ölkələrdən asılı olaraq, məsəl üçün bizdə və yaxud qonşu ölkədə, Rusiyada, Gürcüstanda bu daha çox hobbidir. Halbuki Hindistan, Pakistan, elə bir ölkələrdə bu sırf nəqliyyat vasitəsi kimi idarə olunur. Əhəlisi çox olan ölkələrdə daha çox nəqliyyat vasitəsi kimi də istifadə olunur. Mən bu qoruyucu qeymlərdən əlavə, bunu ayrıca olaraq danışmaq istəyərdim ki, bunun ehtiyat hissələrini bir qismini biz gətirmişik. Nə mənim diqqətimi çəkdir? Siz dediniz ki, soyuq və yağışlı hava şəraitində onları sürmək təhlükəlidir. Bəs onların təkərləri, bax, burada indi biz onun təkərlərini görürük. Bu təkərlər yağışlı hava üçün sürülmək üçün nəzərdə tutulub, sahib yoxsa necə? Bu standart C-sezon təkərdir. Hə, bütün mövsüm. Lakin sırf yağmurlu havası üçün, sırf onun üçün nəzərdə tutulmuş təkərlər də var. Neçə kilodur bunun? Haradasa 200-220 kilo. 200-220 kilodur. Bunu necə xodlayacaq? Tutaq ki, bunu. Amma tormuzda olsun xayət. Bəli, tormuzda olacaq, neytraldadır. Bu avtomat sürət qutusudur. Bu düyməyə bassaz, B-yə keçəcək maşındakı kimi. Ancaq bunu götürəndən sonra. Nəyi götürəndən sonra? Bunu götürəndən sonra? Bəli, bəli. Xod deyirsiniz birinci. Keçmə də axan. İndi keçə bilər. Amma ondan sonra qaz versəz, artıq gedəcək. Qaz hansıdır? Budur, əlinizdəki. Bu? Yoxsa bu? Bəli. Bu qazdır. Belə idarə olunur. Bax belə. Səsi qəşəngdir. Hə, indi necə gətirəcək neytral formaya? Hal-hazırda neytraldadır. Neytral form, bəs söndürəndə necə söndürəcək? Söndürəndə sadəcə bu düyməyə basırsınız, sonra isə açarı vurursunuz. Mənim bir məqam maraqlı gəldirəşər. Sən oturduğun zaman bu motosikletə yaraşdı, nə güclüsən, hündürsən və ayaqlarında yaraşıdı uzundur. Düşünəm, bu pedalar bura çatır. Bəs yaxşı, indi balaca boy adamlar ona belə çıxır motosiklet sürülməz. Sürməsinlər də, nə vacibdir? Əslində, balaca boy adamın ayağı çatacaq ora. Çatacaq. Lakin
biraz hündür motosikletləri idarə etməyə biraz çətin olacaq. Görürsünüz, burada boy da çox rol oynayır. Amma texnikadan daha çox şey asılıdır. Çünki balaca boy insanlar var ki, çox hündür motosikletləri idarə edir. Səhv sürüşür bu. Xeyr, xeyr, sürüşməz. Səhv bizim sosial media gündəmindən xəbər verən həmkarımızın da sualı var. İslam, buyur, sənə də sualı deyin. Xoş gəlmişsən, mənə motosiklet çox maraqlıdır. İndi bunun bir fəlsəfəsi var da, bəzi insanlar üçün bir passiondur, bir tutku, bir eşqdir motosiklet və həmçinin onun bir fəlsəfəsi də var ki, bəs yolda tıxaclara düşməmək, maniyyəsiz istənilən yerə çatmaq və s. Mən sadəcə maraqlıdır, sən bu həvəsə görə yoxsa adrenalin bağlılığına görə bu motosikleti və ümumiyyətlə səbəb nədir bu? Sırf mənə çatanda həvəsə görə və mən uzaq yol pərəstifkarıyam, belə deyək, səyahət etməyi çox xoşlayıram. Ona görə... Bunda motosiklet nə edirsiniz? Bəli, uzaq yol motosikletlə çox maraqlı. Motosikletlə nə qədər uzaq yol gedmək olar, yəni yorulmaz insan? Dünya turuna çıxan da olur. Hətta deyirsiniz, velosipedə gedənlər var, niyə də yox, həm motosikletlə yox. Bu iş üçün xüsusi motosikletlər var, daha konfortlu. Vacib məqama da toxunaq ki, elə yola çıxarkən hansı təhlükəsizlik qaydalarına riayət olmalıdır motosiklet idarə edilərkən? Birinci geyimdən başlayaq. Bəli, mütləq dəbilqə. Yəni dəbilqə dediyimiz onların çeşidləri var. Bəli. Bax, burada müxtəlif çeşidləri görürük biz indi dostlar. Bizim əməkdaşlarımız da göstərəcəklər, nümayiş etdirsinlər. Bax, bu dəbilqələrdir. Görürsünüz, rəng bərəng, çeşid bərəng. Amma çox yüngüldürlər. Bu adamı necə qoruyur? Çeşidləri də seçilir, xüsusiyyətləri də. Bu, məsəl üçün, yay üçündür. Gördüyünüz kimi kənəsizdir. Aa, yayda kənən dəymir, yoxsa necə? Dəyir, amma bəli, təhlükəsizlik baxımından ən təhlükəsiz dəbilqə full face-dir. Ha, full face, yəni bütün üzü qoruyuşudur. Bəli. Bax, bu tam təhlükəsiz hesab olunur, dostlar. Bu dəbilqədən istifadə edilir. Burada yəni üz tam olaraq qorunmalıdır, belə deyil mi? Yəni burada çənəlik var, nəfəs alması üçün bir asılmaq olunur. Nə zaman hansından istifadə etmək lazımdır? O dəbilqələndiniz ki, full face var, yarımçıl var, çənə açıq. Onları hansını nə zaman istifadə etmək lazımdır? Yayda açıq çənəlini istifadə edirsə? Yayda açıq çənədə istifadə oluna bilər. Amma daha təhlükəsiz sürmək istəyirsinizsə, full face məsləhətdir. Bəs bu onun yağışlığıdır, yoxsa bunun xüsusi? O, turistik qaskadır. Turistik olduğu üçün bu günlüyüdür. Hə, uzun müddətlik məsafəni gedəndə, haradasa sən özünü gündən də qoruyasan deyə fikirləşiblər adamlar hər bir şeyi. Davam edirik burada. Onlar nə üçündür? Bunlar su keçirmən, hava keçirmən torbalardır. Bu, məsələn, 40 litrdir, 20 litr. Səyahətə aparmaq olar özündən. Öz əşyalarını götürürsən. Bəli, bu havada çox yaxşı bir şeydir. Siz bundan gəlmişsiniz bir an, başa düşdüm. Bunu bəs özündən gedəndə necə istifadə edəcəksiniz? Hara bunu yerləşdirmək olar? Bu motosikldə çox yer yoxdur, amma bütün yerləri quraşdırılıb ki, buna əlavə... Burada əlavə, yəni, bax, bu gördüyünüz hissədə... Əlavə çanta qoymaq olar. Əlavə çanta qoymaq olar. Burada tutaq ki, belə bir qurğu var və biz bunu bu cür şəkildə yerləşdirə bilərik, yoxsa yox? Çanta olanda öz çantasını yerləşdirə bilərik. Bunu da arxa pasajırın... Arxa əvəzinə. Arxa sənişin əvəzinə. Bəli, torla bağlanır. Torla da bu şəkildə bağlanır. Və son olaraq, yəni geyimlərə danışıq, mən bu geyimlərdə hədsiz öyrəşməyən adam üçün çox narahatdır. Yəni, çünki qolların tam olaraq açılmır bu vəziyyətdə qalırsa. Mən də ona fikir verdim ki, Rəşad, o gödəkçədə qollar düz deyil, bildiyiniz adi gödəkçədə kimi bu formadadır. Və çiyində, bir də beldə, qoruyucu var. Bir də bu, mənim razmerim deyilmiş sən demə, çünki bir razmeri kiçik qeymişəm, ölçün daha doğrusu. Əslində, bu qurtqa üçün sizin razmerinizdir, çünki bu biraz çox sıxmalıdır sizin. Nəyə görə, Allah eləməsin, yıxılanda bu qoruyucular sürüşüb gedməsin. Aha, bax, bu məqamda varmış. Və sizin əlinizdəki geyimdə nə var? Daha konfortludur, tekstildir. Siz özünüzə belə seçmişsiniz, konfortludur. Yenə də qoruyucular həmən yerlərdədir. Əlcək mütləqdir geyinməyə. Əlcək də istifadə etməyə. Bəli, bəli. Bax, bu cür şəkildə də geyimlər var. Hansı ki, bu geyimlərdə, görürsünüz dostlarımız, indi mən o şalvardan geyinməmişəm. Amma mütləq qoruyucusuz siz yola çıxmayın, deyirsiniz. Burada da şalvarlarımız. Yayda necə? Yayda bu gödəkçələri yəyin ki, geyinməzlər, çox isti olar. Yoxsa necə, şərtdir mi bunun? Yayda da, hə, yaxşı məsələ. Yayda tıspağa deyilən bir şey var. Yəni, kiribaş kinizdir ki, aslına baxmışsınızsa, o formada bir setkalı belə bir şey var. Tam qoruyucular üstündədir. Bu kurtkalardan daha çox qoruyucu var. Amma setka ilə birləşib bir-birinə, ona görə hava bıraq. Səhəbə, biz təklif eləm, indi idman xəbərlərinin vaxtıdır. Biz sizinlə bir tur ataq. Necə əyləşə biləcəyik, necə fırlanacaq studiyamızda? Bunu gedişi bir eləyə bilməyəcəyik. Gəlin bunu çevirək.
Biz çıxaq artıq çıxışa doğru. İndi isə Səidə, mən bu adrenalinli özüm yaşamaq qərarını təqdim edim. Siz isə bu motosikletlə çıxışınızı reallaşdırın. Bunu arxaya da bu cür şəkildə verəcəyik dostlar. Siz daha rahat şəkildə çıxa bilərsiniz. Amma bunu arxaya getmir, bunun da keçiricisi yoxdur. Əllə. Ancaq əllə. Neyinə bilərik? Yıxmayacaqsınız. Beləlik, əziz tamaşaçılar, idman xəbərlərini keçir alacaq. İdman aləmində hansı yeniliklər var. Bu arada isə biz qonağımız peşəkar Baykir Sahib Məlikova öz təşəkkürümüzü bildiririk. Sağ olun. Sağ olun. Getdik. Yolunuz açıq olsun. Sağ olun dostlar.